Əsgər Abdullayev ömrünün 15 ilini neftçiyə həsr edib. O bütün futbol kariyerasını bu klubda keçirib. Əsgər Abdullayev kariyerasını bitirdikdən sonra məşqçilik etməyə başlayıb. Çalışdırdığı ilk kollektiv isə keçmiş Səfa Bakı kollektivi olur. Lakin Əsgər müəllimin məşqçilik kariyerasında ən böyük uğurlardan biri heç şübhəsiz milli komandaya rəhbərlik etdiyi dövrə düşür. Həmin vaxt Azərbaycan millisi güclü Serbiya və Çernogoriya yığması ilə səfər oyununda 2-2 hesablı heçişə edir. Bir çoxları bunun təsadüf olduğunu desə də, Əsgər Abdullayevin komandası Bakıda daha uğurlu nəticə göstərərək Serbləri məğlub etməyi bacarır. Elə həmin oyundan sonra Əsgər Abdullayeva Serb cəlladı ləqəbi verilir. Maraqlıdır ki, həmin oyunlarda 3 dəfə fərqlənmiş Qurban Qurbanov hazırda Azərbaycan futbolunun ən uğurlu məşqçilərindən hesab edilir.